Gecə saatlarında Ukrayna geniş miqyaslı hava hücumuna məruz qalıb. Rusiya ordusu ölkə ərazisinə bir raket və 89 dron atıb. Onların hamısı vurulub. Hücumun əsas hədəfi Kiyev olub. 40-dan çox şahid dronu paytaxt səmasında vurulub. Şəhər hərbi administrasiyasının yaydığı məlumata görə bu ilin əvvəlindən Kiyevə ən kütləvi, iyul ayı ərzində isə 7-ci dron hücumu olub.